Xəzər 15 dedi, mənim 160 manatlıq məvaciblə bağlı etirazıma güya cavab verib. Bunu cavab adlandırmaq olmaz, şərbötdən yağdırıb. Onların açıqlamasında 5-6 nüans var ki, hamısı yalan və iftiradır. Bu sözləri axaraza Xəzər Universitetindən bir qrup qarşılığında 160 manat məvacib aldığı səbəbindən istifa verən Mail Yaqub Universitetin mövzu ilə əlaqədar yaydığı açıqlamaya cavabında deyib. O qeyd edib ki, deyilən məqamlar həqiqət olsa belə, bu universitetin əleyhinədir. Birincisi açıqlamada bildirilir ki, mənim işdən çıxmağımın səbəbi gənc xanımlara sataşıb, əxlaqsız hərəkətlər etməyimdir. Əgər belə idisə, illərdir niyə məni çıxarmırdınız? Deməli, bunu bilə-bilə məni universitetdə saxlayaraq təhsil ocağına xəyanət etmişsiniz. İkincisi, məndən 10 dəfə çox maaş alan müəllimlərin olduğunu iddia ediblər ki, bu da tamamilə ağ yalandır. Çünki dediklərinə görə, bir qrupa ən çox maaş mənə yazırdılar. Universitetdə ingilis dilində dərs deyən gənc müəllimlərə bir qrup qarşılığında 110-120 manat pul yazırlar. Mail Yaqub bildirib ki, universitetin cavab açıqlamasında daha bir məqam mənim əxlaqsız hərəkətlərimə görə kafedradan uzaqlaşdırılmağımdır. Orada 2013-2015-ci illərdə kafedra müdürü olmuşam. Kafedra müdürlüyündən isə 500 manat maaş yazmaları və Hamlet İsaxanlının ora gətirdiyi İranlı rektorun iclasda məni təhqir etməsi səbəbindən öz istəyimlə istifa verdim. İsaxan İsaxanlı qalmağımla bağlı təkid edirdi, amma verdikləri məbləğ mənim bir aylıq xərcim deyildi. Mail Yaqub Universitetdə yalnız fəlsəfə dərsinin Azərbaycanca tədris olunmasına da fikir bildirib. Bildirirlər ki, bircə fəlsəfəyə giriş dərsi Azərbaycan dilində tədris olunur. Qətiyyən belə deyil. Universitetdə dərslərin 50-60% Azərbaycan dilində tədris olunur. 11 ildir fəlsəfəyə giriş, əxlaq fəlsəfəsi, din fəlsəfəsi, sosiologiya və müasir Avropa fəlsəfəsi adlı 5 fən tədris edirəm. Məndən başqa da Azərbaycan dilində dərs verən kifayət qədər müəllim var. İngilis dilində tədrislə məşğul olanlara məndən də az məvacib verirlər. Universitetdən yığdığı pullarla istirahət mərkəzləri yaradırlar. Mənə isə şərbətdən yağdırırlar. Xəzərdə rektor sadəcə sözçüdür, heç kimdir. Universitetin bütün qərarlarını iki şəxs qəbul edir. İsa İsaxanlı və Hamlet İsaxanlı. İstifadan öncə rektorla tanışıb vəziyyəti ona izah elədim. Məqsədim sadəcə məvacibin artırılması idi. Qarşılığında isə fikrimi belə almadan, məndən xəbərsiz başqa müəllim çağırıb fəndimi ona verdilər. Qeyd edək ki, Mail Yaqub Xəzər Universitetində tələbələrdən külli miqdarda təhsil haqqı yığılmasına rəğmən müəllimlərə qəpik quruş verildiyini bildirərək bu ali məktəbdən istifa verib. Bunun ardınca isə tələbələrdən yığılan külli miqdarda vəsaitin universitetin nüfuzunun artmasına, təhsilin keyfiyyətinin yüksəlməsinə deyil, təsisçi Hamlet İsaxanlının Mərdəkanda dəbdəbəli və bahalı otel inşasına xərcləndiyini açıqlayıb. Mail Yaqubun son açıqlamasından sonra Xəzər Universiteti Mərdəkandakı dəbdəbəli otelin hansı vəsaitlə tikilməsinə deyil, Mail Yaqubun əxlaqsızlığa görə işdən deyil, kafedra müdür vəzifəsindən çıxarılması barədə bəzi media qurumlarına açıqlama verib.